Həm Əsəm ki, mən adım Səidəli. Bu gün Mərabatiya kursuna qəbul gəlmə 4 aydan aşdı. 4 ayın içində bizə türlü xeyir datçıqlan ötdük. Bu gün tanka robotunu yasadık. Tanka robotunu kara çızıqda maşlaşdırıb yasadık. Kara çızıqdan çıxıb yürütəmiz. Hazırlıqlərə göstərəm. Mən dramatika kursuna birinci gəldim də qeyin, dəsturlas qeyin də bolardım. İndi isə ansat oldu. Kengi dərslərdə bizə yenə də canlandırıb, bu plan başqa da sistemiz. Mən 4 ay davamında robotların dəsturlaşını, robotların zor işini örgəndim. Bu tanka robotumuz 4 ay içi də örgən gəlmimi 1/2.